Vicdan Hakkı serialı başlıyor. Ha Fares. Teliman Gül ha. Özü dedi bala. Gitme istiyorsa bu gitsin. Yaxşı. Əla hazırlaşmışdın Larisa. Ama gerek bağışlayasan da. Nərgiz getdi Teliman Gül'e. Fuat Gül'e? Ana umyutsa. İmran. İmran? Hı-hı. Keçin İmran, keçin. Gelin. Yüz faiz ya Fuat'tan ya da Telman'dan bir haber var. Kemir, sen rahat olma. Fuat'dan her şey yaxşı olacak. Ben böyle fikirləşirəm. Gelin, gelin, hoş geldiniz. Bir de sağ olun, meleğim. Keçin. Gel İmran, gel. Gelin. Keçin, eleşin. Salam. Salam. Larisa, zahmet olmasa kapını bağla. Güzel, sen de git mutfakta bir çay iç. Telman zəng eləmişdi. Aha. Kamil, vəziyyət gərgindi. Telman dedi ki, Fuadı oğurlayıblar. Heyif lə? Oğurlayıblar. Hə? Eşidəndə mən də səni gününə düşdüm. Deyir, pul istəyirlər. Mənə də pula görə zəng eləmişdi. Deyir, bir sutka vaxt veriblər. Oğruflar nədə? Hə, gəl. Səsi güclə çıxırdı, kişi zarıyırdı. Neçə gün saxlayandan sonra bugün xəbər göndəriblər ki, biz pul istəyirik. Nə qədər istəyirlər ki? Onlar nə qədər istəyib bilmirəm. Bu məndən 70 min istədi. Bilirsən, Kamil. Bir dəqiqə dayan İmran. Bu nə işlə məşğuldur ki, amanın oğlu doğrasınlar. İnana bilmirəm, ey. Bəlkə yalan deyil. Yox ki, amin, belə yalan olmur. Düzdür, mən telefondan danışdım, sifətini görə bilmədim. Amma kişi sönmüşdü. Belə yalan ola bilməz. Telmana dedim ki, özün bilirsən, məndə o boyda pul yoxdur. Dedi, yalvarıram, İmran, gör hardan tapırsın. Fuada bir şey olmamış, gerek pulu düzəldim. Əl məndən, ətək səndən. Nə imkanım var, əsirgəmə.
İmran. Sen belirlə. Sən geri Telmana zəh vurma. Sabaha qədər gözləyək görər nə xəbər çıxır. Nə xəbər çıxmalı ki? Mən heç desə də inanamıram, e? Fuad nə əməlin sahibidir ki, ona uğrasınlar, ə? Ya Telman nə işlə məşğuldur ki, onun oğlunu uğrayıb pul istəsinlər? İnanamıram, e, İmran? Əgər söhbət həqiqətən Telman dediyi kimdirsə də, görəndə ki, səndən xəbər çıxmır, qaydı bu da bir də geri zəng eləyəcəksə, hə? Biz pulu hazırlayarıq. Amma sabaha qədər gözləyək, görək nə olur. Nərgiz də getdi, Telman gələ. Telman gələ getdi? Ora? Bəli. Sabah bir onunla da görüşüm. Hər halda qız evin içində olan adamdan. Nəyin nətəri olduğunu öz gözlərindən görəcək. Ta tapbaca tapbağa ehtiyac olmayacaq İmran. Sən dünyanın işinə bax da. Gətirib üzüyü qaytaran Telmandı, ha? Qeyrətin çatır, qızı qəbul eləmə. Sənə qurban olum, ya Allah, qələminə şükür. Nə tər yazıb, ə? Adamın üzündə bir az qırmızılıq ola. Əyanıb qabağında deyəsən, ə? Ay, Telman! Əsən üzük qaytarmaqla döyülə, onu yazan belə yazan. Biz nə karəyik ki? Nə bilim Allah, sən bilən məsləhətdir. Harada qaldı bu? Niyə zəng eləmir? Gör nə qədər vaxt keçdi. Getdi, getmədi, bilək də. Bəlkə mən zəng eləyim, soruşum. Kimdən? Afaqdan. Soruşum, görüm gedibmi, getməyibmi? Yox, qoy elə bir az da gözləyək. Sən dayan. Gözdə, bu görüm kimdir? Allah sən özün Nərgiz?
geldin kızım. Прошу тебя, дорогой, не кури.
Belə də ki, el arasında mənə Zina deyirlər. Zina? Hı-hı. Zina yoxsa Zina? Zina nədir? Zina. Zinıçka. Ama sen dayalı dedin ha. Zina. Zinıçka. Hmm. Siz... özünüz de bu kentdənsiniz. Benim yerim yurdum var ki. Böyle suallar verip kövretmeyeyim ben. Yok yok yok. Kövrəlməyim. Ağlayaram yine. Yok yok ağlamayayım. Ağlamayayım. Gəlin, mən sizinlə yuxuda danışım, keyfiniz açılsın. Hə? Canımsan. Danışım. Deməli, bir gün bir görücü olur, gedir Moskvaya. Ne satışıydı? Kim var orada? Zinat. Zinat kimdi? Zinat mı? Zinat kimdi? Oradan Zinat. Ne o? Burada ne inir? Kim onu getirip bura? Ben. Niye? Nerede oynuyordun bu dostum? Sen Allah başıma dayma. Ne kullan oğlum? Vurma. Çırlanıyorsun ha. Sen git başıma dayma. Ne dur? Kapı bağlıdır. Açar ver. Ver açarı. Fuat, oradan içeride sineden çıksın bayrağı. Hadi canım, geç. Ne danışırdınız? Ne soruşurdu? Hacı. Az beynimin kurduğuyla oynama. Değilim, ne soruşurdu, ne danışırdınız? Ne? Deyirəm, nə danışırdınız? Anekdot, nə danışacaq? Dedikürlük və salam. Az, məni cüc yerinə qoyma. Deyirəm, nə danışırdınız? Heç nə danışacaq? Kəri girdiyim üç dəqiqə deyil. Zeyra. Hə? Apar bunu rəddələ. Yaxşı. Çək ölək. Dama baş. Şey. Gəlin, gəlin qızım, xoş gəlmişsiniz, gəlin. Buyurun Şah babacığım, buyurun keçin. Xoş gəlmişsiniz. Necəsən qızım?
Gönül keçen. Buyurun Şakobar. Nargis moja krasavica. Hoş gelmişsin. Здравствуйте. Добро пожаловать. Рада вас видеть. Пожалуйста, прошу вас, проходите. Gel kızım, gel gidelim. Ata, ben seninle tekliğinde sohbet etmek istiyorum. Yaxşı kızım. Keçin, keç kızım, keç. Hoş gelmişsiniz Sərf qalıcı, keç. Siz əyləşin, mən də çay gətirəm. Əyləşin, niyə ayaq üstə durmuşsunuz? Oturun. Tilman dayının halı özündə deyil ki, heç nəsə danışır ki, çünki nə evdə Fadın söhbətini eləyirlər. Bilirsən də. Bilirəm kızım, bilirəm. Səninlə qabaq İmran gəlmişdi, o dedi. Bilirəm. Xəbərim var, pul lazımdır. Kömək eləyə bilərsən, adam. Əlbəttə eləyərəm, mən balam. Elə şey ola bilərmi ki, eləmi? Çox sağ ol, adam. Qızım. Bərk ol. Həyatda. Hər addımında hər şey ola bilər. Biraz bərk olmaq lazımdır, mənim balam. İnsana başımıza hər şey gələ bilər. Özün olmaq lazımdır. Səndən rahat olmam. İnşallah bu çətinliyi də adlayıb keçərik. Sabah bunu hazır eləyən kimi zəhvurum sənə xəbər eləyəcəm.
hesabdan çıxarım. Əlimdə hazır olan kimi sən gəlib xəbər eləyərəm. Yaxşı mənim bağım. Sən bu barədə narahat olma. Sən madə görüm. Evdə nə danışırlar? Elman kimlə şübhələnir? Şübhələndiyi adam varmı? Nə deyir, nə danışır? Mən gələndən bu yana Şəfiqə xalayla Telmanda heç söhbət eləməyiblər. Şəfiqə xalan cəməm yanımda olub. O da ki, bütün gün ağlayır. O adamlar mesaj yazıblar Telmandayı. 100,000 pul istəyirlər. Şəfiqə xal da dedi ki, özlərində 40,000 var. Yaxşı. Aycan. Anam, hanım. Şəfqə gəlir. Nərgizlə danışdım. Şəfqə bacı, narahat olma. Sabahları pulu hazır olan kimi zəng eləyib xəbər eləyərəm. Çox sağ olun, Kamil qardaşım. Allah razı olsun. Telman dedi ki, biz o pulu borc istəyirik. İnşallah son qəpinə qədər qaytaracaq. Gəlin də, gəlin gedək çayımızı içək. Yox, artıq gecdir. Biz geçsək, yaxşıdır. Yaxşı, onda gəlin mənə aparım. Gəl, qızım. Nərgiz. Gitsən? Az qanımın qara vaxtında səfir suallar vermə. Mən işə getmək halındayam. Kilimə gedirəm. Gedim görüm nə varsa hamısını topalayım, gətirim. Doğrudan. İndilərdə Kamil də zəng eləyər yəqin ki. Doğrudan harda görüşəcəksiniz? Pulu harda verəsən? Az mən birdən ikiyə oğurlanmış adam almışam. Nə bilim? De, pul zat gəlsin, keçsin əlimə, hamısını topalayım. Sonra zəng eləyəcəm onlara. Nə desələr, onu da eləyəcəm də. Sən Allah tək getmə, Telman. Qorxuram nə isə. Nəs danışma. Sən geç çay süz. Sabahınız xeyir. Sabahın
onu dəyiş. Tünddür. Ham oturup gidey. Gel gidey. Evvel ahır kaynayım karışma olsam da ne vakte kadar burada oturacaksın? Ay kız, bir günlüğü gelmemsen, beş günlüğü gelmemsen, kaynayım karışma olsam da. Gel ye gel gidey. Belki akşam yemeğine düşerim. Ne? Dilim belki kalsın akşam düşerim aşağı. Akşama ne değişecek ki? Gel gel gidey. Heyecanlanırım ben. Heyecanlanırsan, lap yaxşı. Onda senden bir xayişim olacak. Ama yerine yetirmesen, vallahi senden incəyirim. Anamın canı için incəyirim. Ne xayiş? Mənə də yazığın gəlsin de. Ne vaxta kadar özümü gic yerine koyacağım. Deməli belə eləyirik. Hayırlı sabahlar, nuş olsun. Ne mutlu bana valide sultan neçə gündür bizdədir. Of be, ağzım dada geldi. Anneler annesi, nasılsın? Otur yemeği. Yaxşıdır, anan da yaxşıdır, otur. Atan nuş olsun. Sağ ol. Sabahınız xeyir. Nuş olsun Afaq hala. Her vaxtın xeyir gel. Salam İmranım. Salam. Gelir sana çay içeceğim. Vüsal, çayı iki dənə elə. Nuş olsun Nazım. Teşekkür ederim. Soğuyor bu adam. Yok,
Fikirliyim diye şekeri çok atmışım. Verin değiştirin. Sifte sifte zehlim gitmiş. Ana, o ne sözdü? Afak. Böyle de bakanda ananı da başa düşmek lazım. Hoş olsun. Biz milli adet enenelere bağlı bir aileyik. Sen bizim bütün arzularımızı gözümüzde koydun. İmran. Yok Minay hala diyeceğim. En azından milli mentalitetimize hürmet etmek lazım.
Burada ne gidiyordu? Akşam nereye 60 bin dedi. Ben de 60 bin koymuşum. Bu ne işti? Ne dert beladı başımıza dalbadal gelir. Yere bir it ağzına keçmiş iyi. Akşam nərgizlə Şəfqənin yanında özümü sındırmadım yüzü. Allahımıza and olsun əsəbimdən əlim əyağım silkələnir də qardaş. Gecəni səhərə diri gözlə açmışam. Pulu verməkdən ötəri yox ey. Həb uşaqdan qorxuram, Fuaddan, deyirəm birdən nə səyirlər ona. Görəm onun dədəsinin xəbəri varmı uşaq nədərdi? Sağdır, salamatdır. Biraz özünə ələ al. Telman da uşaqdır. Yəqin nəsə bilir. Ən azından pul istəyəndə nəsə öyrənmiş olar. Nə bilim, bəlkə elə Fuadla da danışıb. Hə, yox, Yusuf, yox. Fuadla danışmır. Nərgiz deyir, pulu mesajla istəyirlər. Bu nə oyundur, mən baş açmıram. El aşırı daşan pulu yox, parası yox. Telman kimdir ki onun uşağını uğrasınlar? Bu bir. İkincisi de niye onun oğlunu? Senin kızından aile kurandan sonra uğrayırlar. Kimse düşmənçiliği senden eləyir. Senden eləyirsə, elə sənin oğlunu uğrasın da, Telmanın oğlunu niyə uğrayır ki? Yusuf, bu iclası sonraya saxlayarak. O uşağını geri nətər qaytaracaq? Bax, nətər alacaq o uşağı? Bax, Fuadı geri nətər qaytaracaq? Məni maraqlandıran odur, Yusuf. Bax, bu Telmanın qardaşı yox. Başqa oğlu yox. Ətək başına nə qaracaqdı bu? Buna bir kömək lazım dövmün başına dön. Niyə gəlib bunu bizə demir? Ağız açmır. Ancaq pul istəyir. Yəqin üzü gəlmir. Özünü bizim qabağımızda sındırmaq istəmir. Bəlkə gedib danışasan? Lazımsa gedim. Onsuz da pulu sənə baracaqsan da. Onda zəngili məbul gəlsin, elə bir yerdə gedək də. Bir manat dör, beş manat dör. Bu qədər puldur. Nə vaxt getmək lazımdır? Elə indi getmək lazımdır, Yusuf, vaxt yoxdur. Bu, mən də Nərgizə zəng eləyim, görüm haradadırlar, hara aparmaq lazımdır. Sabahın xeyir, qızım. O əmanət hazırdır mənim balam. Hara aparmaq lazımdır, haradadırlar? Yaxşı mənim balam. Soruş, hə, soruş gözləyirəm. Qanacağım olsun, bağırma. Sənə deyirəm, gəl ofisə, lazımsa mənə. Gəl, gözləyirəm. Hara? Hə. Yaxşı, yaxşı, yaxşı qızım, yaxşı. Nərgiz, qurban olumsa, heç nədən narahat olma, hər şey yaxşı olacaq. Yaxşı mənim balam, öpdürüm. Pulukinin mağazasına aparmaq lazımdır. Telman oradadır. Orada gözləyirəm. Hüsamdan danışırıq.
Hey. Gör gəlib açacaq. Prinsip aparır məndən. Niyə Aymina xala, nə olub ki? Heç nə. Sevdanın bunun uşağını məhv elədiyini mən niyə Kamildən gizlətmişəm? Bunun davasını edir məndən. Deməmisiniz? Ay İmran, deməklə nə qazanırıq? Nə dəyişəcək ki? Ara yerdə Kamilin əsəbləri körlanır da. Belə baxanda düz deyirsiniz də. Gör başı sala bilirəm onu. Tərs qızı tərsin tərs damarına düşüb. Deyirəm Aminə xala, sən bu gəlinlərindən yarım adında. Mən səni tanıyandan sən elə gəlin nazından oynayırsan. Sənə baxanda ürəyim ağrıyır. Aha, açıldı. Minə xala, gəl belə eləyək. Deyirəm, birdən sözünüz şəfkələr. Mən eşitməsəm yaxşıdır. Sən get, sənə yaxşı yox. Mən qayıdım, belə məsləhətdir. Hə, belə. Dayan görüm. Sən niyə belə edirsən? Bu necə adam qarşılamaqdır? Bu nə davranışdır? Başa sala bilərsən məni? Yox. Başa sala bilmərəm. Çünki özüm heç nə başa düşə bilmirəm. Nəyi başa düşə bilmirsən? Ayrılmaq necə olur? Simbolə rəsmi ayrılmaq, məhkəmə ilə. Qdamuş dilər ayrılır. Özü. Və çıxır gedir. Kamil indi onu niyə axtarır? Sevda da Dilaranın bacısı. Sən həmişə deyirdin ki, ondan xoşu gəlmir. Nədir? Yalan danışıram. De. Fikrini tamamla. İndi Sevda, mən uşağımı öldürüm. Sən isə heç nə demirsən. Mən bunun səbəbini dünən sənə başa saldım, dedim. Sən dedin, mən də eşitdim. Göyə Kamilə görə dinləmirik. Göyə niyə? Onda sən niyə Sevdanın qızına xoş gəldin deyirsən? Bunu mənə başa sala bilərsən? Deyəsən, sən məni vadar edəcəksən. Mən səndən başqa cür danışacağım. Mən abırma bürünüb, dillənmədikcə, sənin ayağın yer alır. Abır? Başa düşmədin? Deyəsən, sən bana heç vaxt başa düşməyəcəksən.
Çek, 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 çek. Давай, давай. Давай, давай. Geldi ya kızım. Давай, давай, делай хороший блин. Давай, давай. Gel, gel. Yavaş, yavaş, geç. Bibi. Gel kızım, gel. Ana, niye çağırmasan beni? Kızım, sənə küçük bir xahişim var. İndi WhatsApp'la sənə bir siyahı göndereceğim. Orada bir iki alınacak şeyler var. Girip marketten alıp apararsan eve. Buna göre çağırmasan beni burana. Telefonla ne demirdin ki? Sözümü kurtarmamışım, səbrim olsun. Həm var. Mən akşam eve gələnə kimi küçük bir şirniyyat süfrəsi açabilirsin. Nə açarım? Kim gəlir ki? Aybəniz bizə gələcək. Aybəniz kimdir? Aybəniz 8-ci mərtəbə. Hə, Aybəniz xala. O bizə nə edəcək? Sənin üçün gəlir. Başa düşmədin? Nə gizlətməyə? Onun hansısa qohumunun oğlu görüb səni bəyənib. Aybəniz də səhər mənə zəng elədi, dedi axşam. Bizə gəlmək istəyir, dedim gəlsin. Nə maraqlı. Hə, qızım. Bəs oğlan məni harada görüb ki? Bilmirəm, axşam gəlsinlər, ətraflı söhbət eləyərik. Nə danışacaqsınız? Qızım, yaşım keçir. Adətimiz var, ənənəmiz var. Yəni sizin söhbətinizin mövzusu bu olacaq ki, mənim yaşım keçir? Dilbər, dolama məni. Elçi gəlmək istəyirlər. Ana, bu belə də çox buraxa. Niyə axı? Bax, oğlan məni görüb bəyənib. Bəs mənim oğlanı görmək hüququm yoxdur. Aha, niyə yoxdur ki? Bu deyə WhatsApp-da şəkilini göndər. Yox, elə olmaz, saxla. Niyə? Elə olmaz. Niyə axı? Elətcə onda elçilərini də WhatsApp-la göndərsinlər də. Sən görüşmək istəyirsən? Hə də, görüşüm, baxım, görməsəm olmaz axı. Nömrəni verin. Kimə? Anasına da oğlu zəng eləsin sənə. Hə, ver, ver. Ay, mənim ağlımı bala. Ay, mənim gözəl qızım. Amma ana qurban. Dəli hesab eləmə. Ey ana, xətrimə deyirsən, mən dəli eləyən həm. Nə bilim, biraz tez razılaşdın, qorxdum. Gec razılaşıram, danlayırsınız. Tez razılaşıram, deyirsiniz, qorxuram. Yaxşı, yaxşı, sakit ol. Verirəm, ana ömrə. Ver, ver. Bilmək olmaz, bəlkə doğrudan xoşuma gəldi. İnşallah, inşallah bəyənərsən. Oğlan da yaraşıqlı oğlandır. Üç dil bilir. Denən səsli mesaj göndər də belə olmadı. Yazıram. Aybəniz, Dilbərə dedim. Salam. Belə o, düz çıxmadı. Salam Aybəniz. Dedim qızıma, qızımıza, bizim qıza, Dilbərə. Dedi ki, yox, bu da olmadı. Ana, qoy mən gedim, sən mesajı rahat yolla. Yaxşı. Bu şirniyyat stolu ixtisara düşdü də? Hə də, görüşün sonra. Yaxşı, oldu. Onda mən gedim. Gedim, onda hələlik. Hələlik. Yaxşı yol, uğurlar. Salam, içəri niyə gəlmirsən? Dedim, məsələri sən mənim. Bilmirsən, niyə görə gəlmirə, ha? Əbdül, dalaşanda elə dalaşmaq lazımdır ki, barışmaq üçün yerdir. Ay kişi, ged o mühazirənin arvadını oxu, mənim bura nə çağırmışsan sən? Yaxşı, gəl gedək, bunu Telmana vermək lazımdır. Gəl. Kimə? Telmana. Nədir ki? Pul. Nə pul?
Avalam Kamil verib de Telmana satırmağı lazım, puldur. Kamil Telmana pul göndərir ki. Gəl gedək maşınla baş salaram, gəl. Ha kişi, bir də qədər satmadı mənə. De görüm Kamil Telmana yaxı göndərir ki. Abi başına dönüm, ay qurban olun, puldur. Çoxdur tək gedmək istəmən, tut bunu, gedək maşınla baş salaram. Ay Yusuf, sən canlanasın. Ama 6 aylık doğursan ki, gəl maşınla baş salaram da. Salam. Çoxdan gəlmisən? Yox, indi gəlmir. Gördün əmini? Yox, görə bilmədim. Mən gedəndə əmin yox idi orada. Nəsən rahat görsən sən. Sən bir yerdə gedəyim mənlə. Yaxşı olar. Əgər vaxtın varsa, mənə zəhmət olması yoldaşlar edərsən. Gedirəm. Sən nə yaxşı buradasın? Anam burada işləyir, müəllimədir. Haa. Ana çağırmışdı. Hə. Niyə? Düzün deyim. De. Təsəvvür edirsən, mənə heç gəlmək istəyirlər. Kim? Bilmirəm, tanımıram. Qonşumuzun nə isə. Sən nə dedin? Mən şey dedim ki, belə olmaz da. Gələk mən oğlanı görüm, tanıyım. Anama dedim, dedim ki, nömrəmi ver danışım. Görüşəcəksən, ha? Hı? Görüşəcəksən, ha? Hə. Burnumu sallama ye, qulaq as. Bayaq anamla danışanda ağlıma gəldi. Bax, dediyim şərtlə razılaşmasan, eşidirsən? Eşidirsən məni? Əgər mənim təklifimlə razılaşmasan, oğluna deyəcəm ki, elçilərini göndərsin. Nə təklifim? Dəqiqə, üzr istəyirəm, deyəsən. Hə, deyəsən o deyəqəm. Alo, salam. Bəli, Dilbərdi. Kimli danışan? Adınız nə oldu? Samir bəy. Bəli, Samir bəy. Hansı restoran? Yox, mən o restoranı tanımıram. Siz bilirsiniz ən yaxşısı ara gəlin. Bir dəqiqə deyəcəm indi adını sizə. Mən ad günü keçirdiyim restoran adı nə idi? Miracle. Siz Miracle-a gəlin. 8-ci mikrorayonda yerləşir. Atesin yanında. Saat 6-da orada olun, zəhmət olmaz. Yaxşı görüşərik, sağ olun. Gedək. Deməli belə, sən bir dəfə də ofisiant rol oynamalı olacaqsan. Nə ofisiant? Balıq yeməyə gedəndə oynamışsın, ofisiant rolda. Hə, yadıma düşdü. İndi mənim neyinə mənim ki? Onu saxlayırıq sonra ya. İndi hələ gedirik. Əmmin yanına görək nə xəbər var. Yusuf, sənin ağlını nə kəsir? Bu nə məsələdir? Bilmirəm nə məsələdir, amma Allah xırı xeyir eləsin. Bak, indi ikimiz idi burada. Başqa adam yoxdur. Bak, nə fikirləşəm onu deyəcəm. Sənə elə gəlmir ki, bu Fuadın oğurlanmaq məsələsi Kamilin haqqasıdır. Ağzıca gələn danışma. Fuad da Kamilin də balasıdır. O öz uşağına belə şey deyər. Əki, Əbüdülün ölmüşü deyirəm bu Kamilin işləri, baxarsan. Niyə, niyə? Niyəsini deyə bilərsən mənə? Deyim də niyə? Heçsə, Teymanı özünü asılı vəziyyətə qoymaqdan ötür. Bak, beləcə də sındırır. Elə şey ola bilməz, inanmıram. Boş-boş sözlərdir. Aha, mən o şərəfsizliyim. Nəysə, Yusuf.
sən olmasan onun yanında sənə deməyib axırıncaq kim görüb onu, kim olub axırıncaq Fuadın yanında, sən bilirsən her şeyi. Əbdül, Kamil bunu mənə deyəndə dili dodağı qupquru qurulmuşdu. Yazığın rəngi ağappaq idi. Həy, onu yazdığı ilan vursun, sən mənə sonuna cavab verir. Həy, görüb axırıncaq kim görüb Fuadın? Ofisə gəlibmiş, Kamil də göndərib onun Farizin yana. Deyib ged ondan danış, götür getir yanına. Mən sonra? Meşin öyle oradan da yoxa çıxıb. Bir dəqiqədən bu Farizin yanına gələndə yoxa çıxıb. Hə. Nə vaxt ki Farizin yanına axşam? Məncə. Və salam da. Ay kişi bunu Kamil eləyib. Döndərib Fuadı ora. Dalıcada iki nəfəri yollayıb. Kənd yeridir də. İns yox, cins yox. Gecə qara, düzə qara. O gedə də qaz düzəsi kimi pambaq şeydə axı. Elə orada da basıb başına aparıblar. Həbdül, ağzımı Allah yoluna qoyub, nə gəldi danışma. O, Telmanın yanında da belə deyərsən, biabır olma. Eyb yox, Yusuf. Qoy bu söhbətin üstü açılsın. Bax, onda sən deyəcəksin ki, Əbdül düz deyir. Pus sən, nə olub? Elə sal düz eləyəm, sən öldən dərəfə. Görkəmi deyirsən, ha? Hələsmə, Yusuf. Yaxşı. Əyləşin. 60 min. Ha. Kamilə deyin ki, hamısını qaytaracaq. Özdə lap bu yaxın vaxtlarda. Narahat olmağa ehtiyac yoxdur, tamam mənim. Əsas məsələ odur ki, uşağımız tezliyi ilə qayıtsın, gəlsin evinə işləyə. Çox sağ ol. Sağ ol. Telma müəllim, biz buradayıq. Yəni, bəlkə nəyəsə köməyimiz dəyər ya... Telma müəllim, bir-iki dəqiqə əyləşin söhbət edin. Siz indi getməlisiniz ora. Yox, zəng gözləyirəm. Onda oturun, bir söhbət edin, görək bir nə edirik. Məsələtdə şey. Asa qapı, pulu sən necə verəcəksən? Yəni, sənin planın nədir? Elə, belə deyiblər də ki, belə gətirdi. Kağız torbada? Hə, kağız torbada. Kişi, yox, bir dəqiqə deyən görəm. Yəni, bu konfet kağızı dövrək, yəni orada dünyanın bir üzü pul var ya orada. Bu, kağız torbada pul verəndir. Hə, bala. Həm oğlum, bunların əlindədir. Mən indi əmir quluyam. Nə desələr, onu da yerinə yetirməliyəm. Mənə deyiblər ki, kağız torbada gətir, üstünə də bir şey qoy. Mən də soruşdum ki, niyə? Dedilər, belə olsa, onda heç kəs şübhələnməz. Tamam, əlim. Deyirəm, bəlkə tək gedməyəsiniz. Yox, yox. Onlar mənə deyiblər ki, tək gəl, mən də tək getməliyəm də. Yəni, yanında olmayaq, kənarda deyanaq, kənardan baxaq. Necə məsləhət bilirsən, elə eləyək. Ehtiyat eləyirəm də. Deyirəm, birdən məni güdərlər. Sonra da gendən sizi görərlər, şübhələnərlər də.
Görürəm, bəlkə heyecanlısan, Telman mənim. Olsun. Qoy siz deyən kimi olsun. Ürəyini sıxma, hər şey yaxşı olacaq. Fuad da sağ-salamat qayıdıb gələr evinə işinə.